Eldəniz bəy, deməli prokuror Kanal 13 internet televiziyasının rəhbəri jurnalist Əziz Orucova 7 il azadlıqdan məhrum etmə cəzası istəyib. Yəni gələn həftə artıq ona böyük ehtimalla hökm oxunacaq və Azərbaycanda daha bir jurnalist siyasi məhbuslar sırasında görəcəyik. Sizin buna münasibətinizi bilmək istəyirdik. Ümumiyyətlə, mən sözə görə kiminsə həbs olunmasının həmişə əleyhinə olmuşum. Dillahdakı əgər o sözü öz vətənini, öz dövlətçiliyini sevən adam deyirsə, bu artıq belə deyək də nonsensdir. Son zamanlar jurnalistlərin öz yazılarına görə, sözünə görə həbs olunması nədənsə az qala dəvə düşür. Dediyiz, 13-cü kanalın rəhbəri Orucovun, eləcə də digər Seymur Əzirinin vaxtı ilə Əfqan Muxtarlı, Sada Şəkərli, bu insanlar hər biri, bax, Əziz Orucov da onların içində olmaq şərti ilə əlbəttir ki, hər biri bu ölkəsi, öz məmləkətini, öz vətənini, öz xalqını, öz torpağını sevən insanlardır. Və düşünürəm ki, bu demokratik dəyərlərə çox ciddi bir zərbə kimi dəyərləndirilməlidir və Azərbaycanın imicinə hər halda bu baş ucalığı gətirmiş. Sizcə bu jurnalistlərin həbs olunması, yəni davam edəcək mi, yəni jurnalistlərin, yəni indiki situasiyaya uyğun olaraq nə fikirləşirsiniz, yoxsa belə deyək, son zamanlar Avropa, Amerikadan Azərbaycan hökumətinə təzyiqlər olur, yəni bir geriyə addım olacaq, yəni bunlar buraxılacaq və jurnalistlərin həbsi gələcəkdə dayana bilərmi, yoxsa davam edəcək? Siz ölkə başçısı da, Azərbaycan Respublikasının prezidenti də və digər bu sahə ilə məşğul olan, məsul olan məmurlar da dəfələrlə qeyd ediblər ki, Azərbaycanda sözə görə, öz yazısına görə, öz əqidəsinə görə həbs olunan adam yoxdur. Əlbəttə bu bir qədər həqiqətə uyğun deyil. Kənar təsirlər, təzyiqlər, Avropa, Qərbin bu mənada Azərbaycana təzyiqi. Təbii ki, müəyyən effekt verib və bundan sonra da verəcək. Sadəcə məmurlarımız dayanmalıdır. Bu məsələdə dərk eləməlidirlər ki, bu işin axırı yoxdur. Çünki söz xəmir kimidir. Onu nə qədərsən, üstün örtsən, bastırsan, bir o qədər tez acıyacaq, tez qalxacaq. Yəni, əgər sən bugün Sada Şəkərlini, dünən Seymuru və digərlərini həbs edirsənsə, bu artıq biz görürük ki, nə qədər insanlar, demək, daha sərt çıxışlarına, jurnalistlər, söz adamları, yazıçılar, şairlər, daha sərt, daha müxalif, belə deyək də, daha radikal mövqədən çıxış edirlər. Onun üçün o məmurlar başa düşməlidirlər ki, onların bu siyasəti yol verilməzdir və onlar stop edəməlidirlər. Mən düşünürəm ki, söz və mətbuat azadlığı olmayan ölkədə demokratik dəyərlər daha tez məhv olar. Və biz Azərbaycan demokratik bir ölkədir, öz konstitusiyasında da bu təsbit edilib və bayaq dediyim o məmurlar bunu dərk eləməlidir. Çünki bu ölkə, bu məmləkət təkcə onların deyil, bu hamımızdır. Biz demokratik bir ölkədə yaşamaq istəyirik. Siz onu da dediniz ki, bu cür jurnalistlərin sayı artacaq mı? Onu cavab verdim və biz heç kim istəməz ki, artsın. Əksinə, istəyirik ki, hər bir yazan adam, qələm sahibi, söz sahibi öz məmləkətini sevərək yazsın və qürur duysun. Ondan xəcalət çəkməsin.